Konez Rabia Selam, gelirim de. Dünya salamat olsun ya Allah. Her şey güzel olur inşallah ya Allah. Biz Kusar şehrinden sizi salamlayıram. Herkes niye yaylara bakca Qayyum Əli bir müzikaları paylaş. Her şey güzel olacak. 2024'te süper olacak her şey. Her şey süper olacak. Maşallah, elhamdülillah. Akşamınız xeyir, əziz gözəl dostlarımız. Necəsiz? Mən bugün sizin suallarına cevap vermək istəyirəm. Buyurun, eşidirəm sizləri. Müharibə olmayacaq, olacaq. 2025-nə qədər dünya savaşı olacaq. Axşamınız xeyir, Nadim bəy. Axşamınız xeyir. Rasim necə suya düşüb? Mən nə bilmək, necə düşüb də. Salam, iz Volgograd. Gülya Kurbanova, Gülya Kurbanova, salam. Volgograd'a salamlayıram. Dobro večer. Sadıkova, 71. Dobro večer. Bakıda zelzela olacak mı? Mahir Mahmudov, 1976. Ben onu bir defa demişim ki olacağını ve tekrar ederim. 2026 ilinci ilin ilk 4 ayına kadar bugünkü günden o güne kadar her an çok büyük bir zelzele olacak. Son 100 ilin olmadığı kadar hissederim bu iki yerinde. Nadim Bey, Thomas'tan size selamlar. Ara, Thomas, aboy ustası Thomas'tan. Okey, aboy ustası Thomas'a da selamlar deyirəm biz. Nadim Bey Ürey, çok sağ ol. Baku 20, yani 200-220, çok teşekkür ederim. Her burada bizi teşekkür edilen, yazan bir kesi biz bu dayağı salamlayarak ve azizlemek fikrimizdeyik. Buyurun aziz güzel dostlarımız. Akşamız xeyir, sözlerinize inanıram. Murselova 2882, okey, teşekkür. Vay vay Baki, teşekkür. Patamdart'tan salam. Sultan Pekov, Bekov salam. Mektep hakkında deyin de, ne deyim mektep hakkında? Mektepde fahişxanalıqlardan güzellikler hamısı bir yerdedirler de. Yani çok özür istedim o fahişxanalıqlar. Her şey süper mektep burada. Hiloba'dan salamlar. Oo Hiloba, salam arca Hiloba. Juvan Bur, Nadim necəsin? Kardeşim çok sağ ol Vüsal Bey. Vüsal Tire 1.1. Salamlayıram sizi. Qama, quru sərhədlər haçan açılacak? Dünya savaş başlayır. Quru sərhədlərin haçı neyi açılmalıdır? Cənab Prezident bilir də nə olacağını. Yəqin bir bildiyi var ki açmır. Əsasən də dünya savaş başlayırsa, eğer İran üzerinde bu savaşlar başlayacaksa niye açılsın ki? Xahiş edirəm, deyin mənim uşağım olacak mı? Şəxsi prognozlara burada baxmıram. Su istifadə eləmə vəziyyətdən. Instagram 961 nömrəli abunəçi uşaq istəyirsinizsə, həkimə get, müalicə ilə yoldaşınızın özünüzün şeylərinizi yoxla. Qarmonları, müalicəli, nə deyirlər ona? Yəqin həkim sizə doğrunu deyir. Yox, problem əgər həkim başa çıxa bilmirsə, bizim yanımıza gəl, biz sizə kömək edəcəyik. Quru yollar açılacak mı? Yox. Herkes menden soruşur. Nadim ne deyir? Hamı bilir ki sizi sevə-sevə izləyirəm. Teşekkür edirəm. Hello 78-35-5 yani 783.355 nömrəli hello izleyicimiz. Teşekkür ederim. Sakit okyanda salamlar. Oo yok bir. Salam salam. Olabilir sakit okyanda olasın. Salam akşamınız xeyir.
Nikita, salamlar. Cavit 88, bu yıl İran müharibəsi demişdiniz, olacaq. Bu yıl İran müharibəsi İranın içində büyük hadiseler, İranın vurulmağı, bəli, olacaq. Və 2025'i nə qədər dünya savaşı olacağını Nadim Alixanov sizlərə deyib və təkrar edirəm. Bəli, olacaq. Bu yıl İran müharibəsi olacaq, Cavit 88. Amma hansı halda olacaq? Aslında bu dəyə İranın bazıları vurur da. Когда заканчивается война с Украиной? Сехе-Рима. Рима ханом. Не закончится она, пока не будет Третья мировая война. Рамал Гюлюр. Рамал Джим Гюлюн. Байрам Нурлунда Гетир. 34 янында Гюлюн. Zaman zelzeleden danışırlar. Nigar Osmanova. Nigar Tre Osmanova. Bəli, zaman zelzeleden danışır. Bəli, zaman ondan danışır. Elnara Muradova 5745 salam deyir. Salam. Salam Nadim Bey, Pervane Hanım salam. Qama Aliyeva Nadim Bey, siz bir tanesiz can. Allah size razı olsun. Size bir kocaman öpücükler gönderirəm. Qama xanım, Allah sizi sevsin. Türkan, Nadim Bey, ne olar Kabul'a biraz indirin, edin, gələk. Türkan, tre, no 22. Valla, mən əslində oturmuram direktdə. Mən cevablar vermirəm, mənim işçim cevab verir. Eğer sizə mənim Kabul'a gəlmək o kadar vacibdirsə, buyurun. Orada dinlenir ki, Nadim Bey canlı yayında şəxsən Türkan TR022 xanıma indirim edəcəyini demişdi. Bu videonu da saxla. Atın bu bizim işimizə. Təbii ki, biz sizi istəsə də acı pulsuz qəbul edəcəm. Niyə də yox? İnsanların hamısının pulu olmaması o demək deyil ki, biz onlara qəbul etməməliyik. Baş üstə, əziz bacımız, əziz gözəl xanımımız. Nadim Bey, Rusiyada yenidən müharibə alınacaq, yoxsa mənim oğlum əskərdir burada. Gözəl xanım, Rusiya barədə dəfələrlə proqnozları vermişdim və təkrar edirəm. Bəli, Rusiya son 3-4 ayda, bu yaxın 3-4 ayda birdən-birə çoxlu insanların təzədən prizivlərin yığılması baş verəcək. Rusiya artıq çox büyük müharibəyə hazırlaşacaq. Bugünkü gün cavanların evdə oturan, nə bilim, institut oxuyan, o, bu, əskərlikdən saxlaya bilən bütün cavanları büyük reydlər eləyərək yığacaqlar və Rusiya çox büyük bir müharibəyə yaxın 3-4 ayda, yəni yay aylarına qədər hazırlaşacaq. Və Rusiya-Ukrayna müharibəsi çox büyük alovlanacaq. Rusiya Ukraynanı çox bir pis günlərə salacaq. Demək olar 80-90% Ukraynayı zəbtləyəcək. Və ondan sonra Rusiyaya qarşı dünyanın büyük təpkilər büyüyəcək. Və onlardan Ukrayna yanındakı ölkələr başlayacaq. NATO-nun əliyinə Rusiyaya qarşı Rusiyanın əraziləri bombalanmağa. O zaman olacaqlarını, meyit hind alınca, estağfurullah, mən hisslərimi deyirəm, təki olmasın, ölümlər hind alınca, binaların vurulması, skoralar Rusiya küçələrində, Ukrayna düzdür əlindən gedəcək, hər kəs düşünəcək ki, biz Ukraynanı 80% əldə elədik, biraz da dözək, hər şey yaxşı olacaq, amma yaxşı olan heç bir şey olmayacaq. Hər kəs yaxşı olacaq deyərkən, 1-3-4-5 aydan sonra başlayacaq büyük savaş, sonra gedən bir neçə ayda Rusiyanın Ukraynanı zəbt eləməsi, sonra hər şey yaxşı olacaq deyə bir sakitlik kimi bir senzura baş verərkən, 2025-ci ilin hansısa aylarında o vaxt Ukraynada NATO və Rusiya savaş başlayacağını düşünürəm. Nadim Bey, Rusiyada yenidən müharibə alınacaq, yoxsa mənim oğlum əskərdir? Mən sizə cavabını verdim, Rasim Aslanov. Allah balabıza kömək olsun. Əziz gözəl dostlarım, yazanlar çoxdur. Hər kəsin yazılara cavab dərhal verə bilmirəm də. Esmira Penahova 23. Nadim Bey, Qızılca adıyla yayılan virus nə vaxt bizim körpələrdən uzaqlaşacaq?
Xəstəliklər daha da çox başqa adların altında da var. Bu virusun, koronavirusun başqa bir tərkibli şeyləridir. Artıq xəstəliklər, təbii fəlakətlər dünya savaş qaçılmazdır. Bunlardan azad olmağı düşünmə. Biz özümüz bu dünyadan azad olana qədər. Üzr istəyirəm bu ifadəmə görə. Karantin box. Hey. Adavakota. Bazı kodaşın zoyunu atıl. Kevanak. Uşağıdır kardeşim. Telefondan çıkıp oynuyor. Salam. Size Nadim Bey qəbul üçün indirim edə bilərsiniz. Xahiş edirəm. Mən gündə 2-3 dənə adam qəbul edirəm. Bəzilər kimi gündə 40-50 nəfəri kapıza yığışdırıb 20-30-50 manatdan adamı qəbul edib milyonlara sahib olmuram və ya yalandan dualara yazıb bundan sizə kömək olacaq deyə yalandan CEO ola bilmirəm. Mən bir ekstrasens kimi həftədə 2 dəfə qəbul edirəm. 6 nəfərdən çox qəbul edə bilmirəm həftədə. Hər günə 3 nəfər düşür. Və o da mənim rasxodlarım çıxır. Məsəl üçün kirayə evimdir, ofis tutulmuşam, işçimdir, odur. Bu da çoxlu xərclərim var. Ona görə də ya sizə belə yalan danışaraq 20-50 manat, 30 manatdan qəbul eləməliyəm. Ya da doğru informasiyaları deyib öz beynimi yorultmalıyam. Ona görə də ona uyğun qoymuşam qiymət və ona görə də məndən inciməyəsiniz. Red ki, arada hiss etsəm ki, kiminsə doğrudan da imkanları pis vəziyyətdədir. Bəli, onları edəcəm. Hər şey pul deyil. Amma gəl vəziyyətdən istifadə etməyək. Nadimdə olan hissiyyətləri heç kimdə yoxdur. Ucuz 50-30-40 manatı mənim dediklərimi təkrarlayan adamlar var. Getir bir dəz şablon sözlər desin, sizi aldatsınlar. Ya da ki, normal olaraq qəbula gəlmək istəyirsə, bir dəz siz öz informasiyalara malik olmaq istəyirsinizsə, nəticə əldə edilmək istəyirsinizsə, pulundan keçəcəksiniz. Mən də ağlımdan, əsəbimdən, gücümdən, canımdan keçəcəm və sizə informasiyaları verəcəm. Ona görə də mənə xahiş eləmə ki, hər kəs artıq indir. Siz də nələrsə indir də bizim üçün. Yəni o demək ki, həyatda indirmək yoxdur. Həyatda doğruluq var, qiyməti var. Şükürlər getdi. Türkan 022. Yerə başladınız nəsə yazdım. Nadim bəy, siz deyin köməkçiyə məni qəbula alın, nə olar qurmaq. Sizə dediyim də Türkan xanım artıq burada bır danışırsınız, yazışırsınız, özünüzə reklam tutursunuz, neyiniz başa düşmürəm. Türkan xanım, üzr istəyirəm, nə olur. Sizə bayaq sözümü dedim, yazın mənim, mən ki canlı yayımda bunu dediyimi, iyi deyəcək də sizə, başa düşdür. Narahat olma da, dedim də sözüm. Mənə baxmışsınız, çox düz dediniz, nömrənizi itirdim, Ülviyə Abdullayeva. Vallahi Hülya xanım yadımdan çıxıb baxmamışam, baxmamışam, düz demişəm, dinləməmişəm. Ola bilər yalandan da mənim tərifləyə bilərsə, ola bilər həqiqətən yanımda olmuş ola bilərsə, amma heç kim məndən şikayət eləməyib bugünə kimi. Təşəkkür edirəm, var olun. Tak. Salam Nadim bəy, oğluma hansı qızı istəyirəm vermirlər, nə edim? Ya oğlunuz sizin gözəl deyil, nəsə gözəlliyi yoxdur, imici sifətindən, bədənindən. Bunu mənə kim deyir? Salam Nadim. Oruc 3 dənə 0-33. Ya oğlunuzda bir negativlik təsiri var, cadu filan. Ya doğrudan da gözəl deyil, ya da onun ətrafından pisləyənləri var. Ya da ki, nə bilim, ağ tük də ola bilər, üzr istəyirəm ifadəmə görə. Yəni, hər şey ola bilər. Yəni, bu, biraz zarafat olsun deyə dedim, Oruc bəy, üzr istəyirəm bu zarafata görə. Yəni, nəsə ola bilər? Təşəkkür edirəm, bunu yazdığım üçün çox sağ olun. Mənə nə olar baxardınız, imkanım yoxdur. Zərzərə Bakıda nə vaxt olacaq? Bakıda yox, Azərbaycanda olacaq. Elnura Samiralzadə. Mehman Rasulad, mən sənə inanırdım, ancaq sən bilmirdim belə qəbul edəcəm, eləmir köməkçi dedi. Hə, siz yalancısız deyir, 4 ildir deyir qəbul edəcəm pulsuz, yalancısız deyir, məni Mehman Rasulad, pulsuz qəbul eləmirsiniz. Mehman Rasulad, çox üzr istəyirəm, pulsuz qəbul eləmək o demək deyil. Yəni, bizim qoyduğumuz şərtlərimiz var. Yəni, biz spama düşəndə siz... Rəsulzadə Mehman bəy, Mehman Tire Rəsulzadə. Çox üzr istəyirəm, biz ögey qardaşıq, yoxsa doğmamı qardaşıq, yoxsa mənim sənə borcum mu var? Bax, bu deməyə məcbur elədi sənə mənə. Mən
Bax nə deyirsiz. Mən sənə inanırdım, ancaq sən bilmirdin belə yalançısan. Düz 4 ildir canlıda deyib pulsuz gəl qəbul edəcəm. Eləmir, köməkçi də deyir, vaxt yoxdur. Mən bir hissiyyət sahibi olaraq belə çıxır ki, mənim hisslərim yalandır. Nədir, nədir ki, Mehman bəy, sizi qəbul edə bilməmişəm. Birinci, burada mən oturmuram, köməkçi oturur. İkincisi də ki, köməkçi mən sizə nə söz verdiyində xəbəri yoxdur. Siz burada yüzlərlə, minlərlə adam yazırsınız. Üçüncü də ki, sizi qəbul eləmirəmsə, mən yalançı oluramsa, Mehman bəy, mənim sizə borcum yoxdur. Bəlkə bizim atamız bir, ögey qardaşıyaq borcum var sənə, bəlkə də siz bu nə danışıqdır, bu nə hörmətsizlikdir, bu nə həddi aşıb burada belə şey yazırsınız ki, biri var ki, mən sizi qəbul edeyim, yalan deyim, pulunu alın. Biri var ki, mən sizə qəbul edeyim, nəsə iş görüm, yalan deyim. Bir də var ki, mən sizə deyir, söz vermişəm, qəbul edəcəm, pulsuz, qəbul eləməmişəm deyirsiniz. Baxın, bu nə yazır? Mehman Tire Rəsulzadənin sözünə baxmaya nə yazır? Mən sizə qəbul edə bilməmişəm deyə o deməkdir ki, mən yalancıyam. Yəni, mən öz işində yalancı deyiləm. Ola bilər, söz verilmişik, qəbul edəcəm, çatdıra bil. Sizin kimi minlərlə adam ver, Mehman bəy. Biraz özünüzə hörmət qoyaraq danışın, bir insan barədə danışın. Məmək, bu o demək. Bu o demək deyil, yəni. Neysə, mənə özü xəbərdarlıq eləyiblər ki, kimisə təhqir eləmə deyə bu Instagram. Mehman bəy. Gəlin çalışaq ki, bir-birinizi gözdən salmayaq, pisliklər eləməyək. Mən sizləri burada çıxmışam proqnoz verməyə, belə. Min, nə demək istəyirəm? Bu Cəqayevin videoları, Nikonun videoları, bu kimi şeylər bugünkü gün çoxlu deyindəmə düşüblər. Bunların deyindəmə düşməyincə, düşüncə, bunlara baxınca, siz bugünkü günlərdə dünyacasına gedən siyasəti və nələr baş verəcəyini onları izləməyinizi davət edirəm. Və Azərbaycana, Azərbaycan ölkəsinə şər atan, ləkə yağan, Aşpa və Evropanın bizə qarşı çıxartdığı hədsiz qərarlara izləməyinə və onlara təpki verməyinizi bir xalq olaraq, cəmləşərək hamımız ölkənin, ölkə başçının ətrafına təpki verməyə, Evropaya. Çünki biz təpki verməsək, biz belə davam eləsək, biz Cəqayevlərə, Nikolara, Bikolara tərəfində tutaraq, bir gic-gic videolara baxaraq, dıqqıdırıq, dıqqıdırıq eləsə, liftə öpüşənlərə baxsa, ləmanlara, o, mod yenərə baxsa, biz bugünkü gündə bunlara baş qatdıqca, başımız divara, dalımız o, raketə olacaq, üzr istəyirəm ifadəmə görə, mən bunu belə hiss edirəm, inanıram da buna. Çünki, gözəl dostlar, dünya savaş qapımızdadır. Artıq Amerika İranın bazaları vurmağa başlayır, başqa ölkələrdə olan, açın YouTube-da baxın. Siz siyasəti dünyanı izləmirsiniz. İmişli də itmiş Rasim balamız artıq bir ay, bir aydan önce çox olur ki, tapılmır. Nədir ki, çox böyük bir şeydir mi o kanalların suyunu çaydan bağlayaraq onları düzgün baxmaq, biraz çox dalğıcıları salmaq, bir insanın ürəyi parça. Bir Azərbaycanın 30%, 20% insanları o uşağın barədə axtarışlar edir, maraqlanır, kimlərsə onun üzərində şovları qurur, amma axı bir Azərbaycan övladıdır. Biz bu barədə danışmalıyıq, biz bu barədə həmrəy olmalıyıq ki, bir insan itibdir. O suları bağlamaq, doğru aparmaq, yoxlamaq o qədər mi çətindir? Əgər düşünürsünüz ki, oralar axtarışları eləyib tapa bilmir, doğru axtarışlar eləsin. Mən hiss edirəm, inanıram özümə ki, o suda batıbdır. Nə başına hadisə gəlib, kim atıb, nə eləyib, o ikinci məsələsidir. Uşağı tapılandan sonra ekspertizə eləmək və baxmaq olar. Bugünkü gün bir ailənin ürək parçasını dağılır, bir rayonun, bir millətin, bir uşağı ürəyimiz dağılır, ağlayır. Kimlərsə onun üzərində gündə bir versiya qoyaraq, o versiya olaraq şov qurmaqla məşğuldurlar. Ona buna yığır, ekspertlərdən gic-gic suallar verir və ya biz də mühafizə qurumlara
kömək etmişik, çoxlu işlər açmışıq. Hatta bildik də bir iki dəfə cahil bir, ağılsız bir, savadsız bir adamı efirdə danışdıraraq ürəyindəki baş vermiş hadisələri aça bilmişsiniz. Çünki mütəxəssisliyin zəifliyi olub vaxt deyilən bəzi işləri aça bilməyib. Mən yenə də deyirəm, biz bu şeylərin dalında düşməliyik. Biz bu şeyləri xahiş etməliyik. Dövlətdən, nazirlərdən, qurumlardan ki, bu uşaqdır, bu kimi hadisələri olanda birlik göstərməliyik və deməliyik ki, bu şovlara çox az şərait yaradaq. Amma gerçək olan axtarışları edəyək və çox da çətin deyil o suları kəsmək. Çaydı da gedir kürə, o çayın qabağını bağla, o qanala gedən suyu və baxın o cəmi bir gün su bağlasa, bir gün qurusa oralar. O Qarabağ büyük kanalı bir gün suyu bağlayıb oraya axtarış eləsə, o sabah qumun altına girer. O sabah çürüyər, o sabah elə bir qumun altına girer, deşiyə girer ki, heç tapa bilməzsiniz. Sonra da bu fikirlərə şərait yaradan, bundan özünə şov yaradan bəzi dırnaq altında proqramlara, bəzi insanlara şərait yaradaq, ona buna zəng edərək incitməklə məşğul olacaqlar. Biz xalq olaraq belə şeylərin dalınca getməliyik. Biz nə edirik? Nia öpüşdü. Jago oynadı. Cavanlığımız bizim. Bizim bugünkü gün kimya, fizika, istoriya, matematika olub TikTok, olub Instagram, Facebook, sosial şəbəkələr bizim dərsimiz olub. Biz kitablardan oxuyub savad sahibi olmağın əvəzinə, biz bugünkü gün sosial şəbəkələrə özümüzə kitab seçmişik. Müəllimləri də kimlər? Baboşlar, Ləmanlar, Niyalar, Nikolar və ya kimlər? Professorlarımız da bizim Ərəbistan Ərəblər, Ərəb turistlərimiz. Ya o insanlara da bu suallarım, o cavablarım, bu sözlərim. Biz çox bu sosial şəbəkələri açaraq, doğru şeyləri deyərək, tənqid etmədikcə, bu kimi gic-gic şeylərə çox baxdıqca, vay sabah günümüzə deyərəm. Çünki dünya savaşda gələndə xəbəri olub, dünya savaşı nə vaxt gəldi, çıxdı da xəbəri olmayacaq. Raket oradan girib, buradan çıxanda da xəbəri olmayacaq. Beton şeylər, küləylər, yağışlar, bir kimi şeylər də çox olanda, beton altında olanda, bir dənə də Cagayev kimi beton altında oynayacaqsınız, deyəcəksiniz beton. Belə-belə edəcəksiniz. Cagayev belə eləyən kimi betonu da belə eləyəcəksiniz. Əzlərə görəcəksiniz. Söhbət hamıya deyir bir çoxlarına, hansı ki zəlzələ olanda başına hadisə gələnlərə deyirəm. Niyə sizə nə verir? Nə verir? Kimdi bu adam? Nə verir bu adam? Bir danışmaqdan başqa nə verir və nə verir? Mən ona bir neçə vaxt bundan əvvəl açıb bu canlı yayında deyəndə ki, bu sizə maska taxır. Maska altında sizi aldadır. Siz deyirdiniz ki, ona söz demə. Nədir bu? Deputat mıdır? Gəl biz Niyayla, Bayram Nurlu, Baboş, Ləman, bu kimi qəlbindən olanlar deputat seçəkdir. Çünki biz onlara həm like çox qoyuruq, həm komentari, həm də onların gic-gic danışıqlara baxıb vaxtı keçirdir. Bu bizim hardan gəlir? Bu bizim yediyimiz qidaların içində olan dərmanlardan, viruslardan, genetik zəifləşməsindən, kişilər qıza oxşamaqdan, qızlar da kişiyə oxşamaqdan. Çünki elə insanların, qarmonları çox olan insanlar belə gic-gic şeylərə maraq göstərib və baxırlar. Və bununla da axırımız zay olacaq. Bunu eləyən dünya idarə eləyən masonlardır, balaca ölkələr deyil. Bunu eləyən dünya idarə eləyən büyük təşkilatlardır. Bugünkü gün Azərbaycana protev çıxan Avropa, özünüzü yaxşı göstərən, bomba göstərən Avropa, Avropanın başında olan, Amerika, Amerikanın başında olan onların ən böyük universitetlər, ən böyük pulu, ən böyük dəyərləri Avropa və dünya idarə edən Amerikadadır. İnanın ki, onlar yaxşı sifəti simanı göstərərək ölkələri bir-birinizin üstündə getirən planlara qurur və bu planların içində Çin, İran, Amerikada da taxır. Biz yenə də deyirək, çox az qalıb. 2025-ci ilin son ayına qədər
2026-cı ilin ilk 4 ayına qədər bu sözləri yaddan çıxartma. Büyük zəlzələlər, hal-hazırda xəstəlik, mən sizə demişdim, xəstəliklər çox balış alıb gedəcək, heç kimin vecinə olmayacaq. Bugünkü gün o qədər xəstəliklər baş alıb gedir, o qədər biz özümüz də bilmədən bəzi xəstəliklərdən ölüb gedir, adı qoyur, məncə bir tapşırıq da veriblər yuxarı dünya səhiyyə tərəfindən. Bəzi viruslardan, bəzi xəstəliklərdən ölənlərə ad qoy. Güya şəkər xəstəliyi, güya davleni, güya ürək tutulması, hamısı boş şeylərdir. İnanın mənə, mənə layiq eləyib, dəstək eləməyənlər gələcəyi öz balalarından, ailəsindən, yaxınlarından çəkəcəksiniz. Buna mən inanaraq deyirəm, 100% inanaraq deyirəm. Bu uşağı da doğru tapılsa, sudan tapanda görəcəksiniz ki, Nadim düzgün deyir. Əgər sudan o tapılsa...